بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین والعاقبة للتقوى والیقین والصلاة والسلام على اشرف الانبیاء والمرسلین حبیبنا و حبیب اله العالمین ابی القاسم محمد و علی اهل بیته الطیبین الطاهرین سیما بقیة الله فی الارضین واللعن على اعدائهم اجمعین الى قیام یوم الدین. غیرت و حکمتین بغضنان، غیرت و hikmətin boğazından göğlərə qalxan haydi aşura, min müqəddəs aya bərabərdir, min ilə denən taydi aşura. Gecənin fəzli, gündüzün nuri, həm günəş, həm də aydi aşura. Aşiqə həm ürəkdir, həm candır. Qonaq idi Muhərrəmin 10-una, 100.000 Allah Rəsuli meydanda. Süfrə açmışdı bir yaralı günəş, süfrə açmışdı bir yaralı günəş. Boğazından axan qızıl qanda, göyün ulduzları deyib ləbbeyk, ayələr səslənərdi Qur'anda, vəsf edərdi İmam-ı Ətşani. Gördü qan lazım olmuş imanə, gördü qan lazım olmuş imanə. Dedi Mevla, bu baş, bu sinə, bu qan. Baş nədir? Can nədir? Həyat nədir? Hər üçü din-i Əhmədə qurban. Mən dirildəm gərəkdir ədli bugün, bidəti, zilləti salam candan. Dolduram izzət ilə dünyanı, dolduram izzət ilə dünyanı. Mən gərək aləmə əyan eləyəm ki Rəsul mübindir aşura. Göstərib aləmə Hüseyn eşqin, çün behişt bərindir aşura. Örgədir insana şərəf dərsin, məktəb-i şər-u dindir aşura. Məni etmiş səfay sübhani, Kərbəlani dirildi başura. Kərbəla asmanə naz eylər,
Kərbəla dirildi ba şura, Kərbəlani dirildi ba şura, Kərbəla asmanə naz eylər. Kərbəlaya təvəssül eyləsə xəlq, Kərbəla xəlqə kəşf raz eylər. Kərbəladən nələr yazım seyyid, Kərbəladən nələr yazım seyyid, vəsf-i həqqi necə məcaz eylər, necə tərif edim o Mevlani, necə tərif edim o mənani. İmam Hüseyin əleyhissəlamin pak və müqəddəs olan ruhinə və məhzərində dərəcə-i şəhadətə çatanlara nurani salavat ediyyelər. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bəqərə surəsinin 155-ci ayəsində buyurur: Əuzu billah minəşşeytanirracim və lənəbluvənnəkum bişəy'in minəl xawfi vəl cu'i və nəqsin minəl əmval vəl ənfus və thəmərət və bəşşiris sabirin الذين إذا أصابتهم مصيبة قالوا إنا لله وإنا إليه راجعون. Bu ayədə neçə dənə insanlara mühüm, önəmli, lazımlı mətləb öyrədir. Buyurur, biz bütün insanları fərqi yoxdur, peyğəmbər olsun, məsum olsun, qeyri-məsum olsun, alim olsun, cahil olsun, müctehid olsun, müqəllid olsun, bütün insanları biz dünyada imtihan edirik. Hər kəsin ömrü var, yaşayır, yəni ki, hələ imtihan qutarmayıb. Hər kəsin imtihanı qutarıb, o gedir. Onun işi imtihanın bitməyi ilə bitir. İmtihan ayə belədir, qorxularla, aclıqlarla, mal azlığı, can ziyanı, mənfəətin azlığı, çoxluğu, belə şeylərləndir. Dünyanın imtihanı belə şeylərləndir. Və bəşşiris sabirin, Peyğəmbər bu imtihanlarda səbr eləyənlərə bəşarət ver, müjdə ver. Onlar kimdir? Əl-ləzīnə izə əsabəthum musibə, elə ki onlara müsibət üz verir, qalu inna lillah və inna ileyhi raciun. Müsibətdə bunlar səbr eləyirlər, deyirlər inna lillah və inna ileyhi raciun. Əvvəlimiz Allahdandır və Allaha tərəfdə qaydırıq və o tərəfə gedirik biz. İki nöqtədir, birindən başlanıb
birində qurtarır. İkisi də bir şeydir onların. Allah'tan başlanır və axırda da ona qayıdır. Görünən tərəfi iki nöqtədir. Amma o birisi tərəfində bir nöqtədir. Ondan başlanır və onda da qurtarır. Bu ayədə bizə öyrədir nəyi? Birincisi budur ki, deyir insanların hamısı imtihan olmalıdır. Nə üçün? İmtihan o yerdə olar ki, insan yoxlayar, ta bilmədiyin bilsin. Yoxlayar, görüm hələ bu eləyir ya eləmir. Qəbul edir ya etmir. O yerdə ki, insan bilmir, istəyir ki, bilsin, imtihan eləyər. Amma Allah ki, alimul qeybi və şəhadədir, ona imtihan nə lazımdır? Bu bir sual. Bu sualın cavabında aydındır, hamı bilir. Yadından çıxanın yadına salıram. Bilməyənlər öyrənirlər. Deyir ki, sənin sözün düzdür. O ki, məktəbdə imtihan alırlar, o 13-dür. O ki, institutda imtihan alırlar, sən deyəndir. O ki, başqa yerlərdə insanları yoxlayırlar, yoxlama gedir, sınıyırlar, sınağa çəkirlər, imtihan alırlar, sən deyəndir. Amma Allah'da belədir. Allah'da belədir ki, bilmirdi, istir bilsin. Yox, Allah bilirdi. Bəs nə üçün imtihan eləyir? Ona görə ki, istəyir tərbiyə eləsin. İmtihanda Allah istəyir o insanlarda yaratdığı istedadları çıxartsın üzə. Onun üçün imtihan eləyir. 20 dənədən çox Quranda ayə var imtihan barəsində. Onların nisbətin Allaha verir. Deyir, nə üçündür? Deyir, istedadları istəyir çıxasın üzə. İnsanda olan qüvvələr ki, bilinmir, onların üstündən pərdə götürsün, feiliyyətə gətirsin. İnsanları tərbiyə eləsin. Necə tərbiyə? Deyir, dəmiri necə möhkəmləşdirirsən? Dəmiri istirlər ki, möhkəm ola. Aparırlar otun içinə, vırırlar çəküşünə. Görübsünüz dəmirçilərdə? Onu qoyurlar, qıpqırmızı olur, ot rəngində. Ondan vırırlar çəküşünə. Onun içərisində olan natəmizliklərin hamısı tökülür. O otun ətrafına baxsız görərsiniz, xırda dəmirlər tökülür yerə. Onlar naxalis, natəmizlərdir. Axırda onun təmizi qalır və ona möhkəmləşir. O dəmir ondan da möhkəmləşir. Deyir, necə dəmiri ot kürəsində qoyursan, möhkəmləşir, insan hadisələrdə o cür möhkəmləşir. Allah tərbiyə eləyir insanı. Əskərləri aparırlar ordularda. Aparırlar, sün'i müharibə düzəldirlər. Deyirlər, indi özü göstər. Güya ki, düşmən gəlib, sün'i düşmənlər düzəldirlər. Ondan sonra onları çəkirlər meydana. Halbuki düşman yoxdur orada. Onun nə üçün edirlər əskərləri? Ac saxlayırlar, susuz saxlayırlar, qasırdırlar,
Güllə attırırlar ona, nə bilim, hardan çıxır hara, hardan özün tulluyur. Bax, bunlar nə üçündür? Tayin ki o isti soyuq görsün. Tayin ki o hazırlaşsın bu işə. Onu hazırlatmaq üçün o cür aparırlar, o səhnələri ona yaradırlar. Quran belə deyir. وَلِيَبْتَلِيَ اللّٰهُ مَا فِي صُدُورِكُمْ Allah sizi sınıyır nəyə görə? Sizin o içərinizdə olana görə. Sizin ki içərinizdə var, əqidələr, sözlər, söhbətlər, onların hamısını bir-bir sınaqdan keçirdir. لِيُمَحِّسَ مَا فِي قُلُوبِكُمْ Ta ürəyinizdəki imanı xalis eləyə. Özü bilir, istir sizə bildirə. Ürəyinizdəki imanı xalis eləyə. Çəkişinə, bəzən iki adam olur. Uşaqdım mən. Gedərdim məktəbə, yolumuzun üstündə helənçi bir dəmirçilər var idi, hərdən baxardıq biz. O vaxt soruşardıq, onlar niyə o cür eləyirlər? Böyük-böyük dəmirləri qoyardılar, külünc düzəldirlər, çəkiş düzəldirlər, oraq düzəldirlər, cürəbəcürə şeylər düzəldirlər. Qızdırırlar dəmiri, ondan sonra iki nəfərdə möhkəm vurur, o birisi də birin vurur. Bu birin vurur, o birisi də birin vurur. Deyir, لِيُمَحِّسَ مَا فِي صُدُورِكُمْ Sizi bir an o yana çəkir, dartır, istiyə salır, soyuğa salır, naməhləmlərin qabağından keçirdir, pulların, vəzifələrin, bəzəhlərin, düzəhlərin, qarınların altın, hamısını sizə göstərir, ta görə kim çıxır axıra, salamat. Onların hər birisində bir iddə tökülür. Hər o hadisələrdə bir iddə tökülür gedir ki, görüm axıra kim qaldı? Səni tərbiyyət eləmək üçündür. Əmirul Müminin Nəhcül Bəlağədə bu mənanı bəyan edir. Buyurur, və in kana subhanahu a'lama bihim min anfusihim. Allah bunları özlərindən yaxşı tanıyır. Allaha ehtiyac da yoxdur ki, görüm kim bilir, kim bilmir. Kim eləyir, kim eləmir. Allaha o lazımdır, onu bilir. Və lakin litəzhərəl əf'al ta insanın əməlləri üzə çıxsın əlləti biha yustəhəqqus səvabı vəl-iqab. O əməllər üzə çıxmasa insana savab verməzlər ki. Gərək o əməllər çıxa içəridə qalsa onun savabı yoxdur. Gecə oxuduq ki, fəzilətlər içəridə qalsa onun savabı yoxdur. Hər fəzilət üzə çıxır savabı var. Deyir, yoxluyur sizi, ta o əməllər zahir olsun. Hər əməl ki zahir olur, yaxşılarına mükafat, pislərinə cəza. Bu bir mətləb. Nə ilə imtihan edir? Bunu Quran açıq deyir. İmtihan eləyir qorxularla, aclıqlarla, insana mallı ziyan, insanın malına ziyan, canına ziyan, balası ilə, Allahın əmri ilə, peyğəmbərlərin əmri ilə, bax, bunlarla yoxluyur. Kim baxır, kim baxmır, kim eşidir, kim eşitmir, bunlarla yoxluyur. Vəzifə üstündə kim bir-birini öldürür? Həvai nəfsin üstündə kim aləmi ota çəkib?
özü hakimiyyətdə qalmaq üçün kim milyonlar insanı zillətə çəkir? Bunların hamısını biz görürük ki, Allah necə yoxlayır, necə məqamlarla, pullarla, vəzifələrlə insanların içəridəki sədaqətləri ya ziddi sədaqətləri çıxır üzə. Buyurur, bax, bunlarla yoxlayır. Xeyrinlə, şərrinlə ayələrdə var, bunlar mən keçirəm. Amma insanlar imtihanın bərabərində iki cürdülər. İki iddiyə bölünürlər. Bir iddə insanlar var, imtihandan üzü ağ, başı uca çıxırlar. Amma bir iddə yox. Üzü qara, başı aşağı. İnsanlar belədir. Quranda da bunların nümunəsi var. Quranda açıq danışır. Bağla, salavat deyib dənə. Quranda da deyir ki, insanlar belədir. Bəzi adamlar imtihandan çıxmırlar, qorxurlar. يَقُولُونَ نَخْشَى أَنْ تُصِيبَنَا دَائِرَةٌ İmtihan çıxır, hamısı qaçırlar. Dünən belə deyirdilər, belə danışırdılar, ağzı köpüklənirdi, ləzzət eləyirdi. Amma bu günləri bir şey olub, heç kim yoxdur. Hamı qaçıb, Quran belə deyir. يَقُولُونَ نَخْشَى أَنْ تُصِيبَنَا دَائِرَةٌ Ziyan dəyər bizə. Malımız gedər, canımız gedər, evladımız gedər. Bizim nəyimizə lazımdır burada? Bax, belə-belə sözlərlə deyir, bir də söz əhlidir. Onlar qaçacaq. Amma bir iddia o cürdür. Müharibə, Öhüd müharibəsi qutarıb, ikinci müharibə Həmraul Əsəd adında müharibə başlanıb. Mən nağılın hamısını demirəm tarixin, çünki ona vaxt yoxdur. Öhüd müharibəsi qutarıb, cəmaat müharibədən gəlib, hələ yaralar toxtamayıb, hələ cəmaat neçə günlər yuxusuz qalanlar istirahət eləyə bilməyib, hələ malı gedənlər malın yerini doldura bilməyib, hələ yorğunlar yoruluğun ala bilməyiblər. Belə bir vəziyyətdə Peyğəmbər buyurdu, hazırlaşın ikinci müharibəyə. Çünki hücum eləyirdilər bunlara. Bunlar gedib ölkələri təsərrüf eləmirdilər ki. Bunlar Mədinədə oturmuşdular. Xəbər gəlirdi ki, birdən Məkkənin müşrikləri gəlib az qalır satavıra. Xəbər gəlirdi filan yerdə münafiqlər oturublar. Cızıq çəkiblər, plan qurublar, qərar qəbul eləyiblər ki, gecə ilə işi qutarsınlar Mədinədə. Peyğəmbəri də öldürsünlər sahabələrində. Ondan sonra Peyğəmbər hazırlaşırdı, müdafiə edirdi özü. Peyğəmbər dəvət etdi Həmraul Əsəd müharibəsinə. Buyurun. Bir iddə nə diyor da? Bir iddə Quran belə deyir. Əl-ləzinə qalə ləhum ən-nas. O insanlar ki, bir də onlara belə dedi. Dedi, İnnən-nas qəd cəmə'u ləkum fəxşəvhum. Gəlir sizə, hücuma keçiblər. Qorxun bunlardan, qaçın bunlardan. Təzə qutarıbsınız Öhüd müharibəsindən. Qorxanlar bu birisilərə belə deyirdi. Bunlar fəzadəhum imana. Amma Peyğəmbərin dəvəti, Allahın dəvəti bunların ürəyində imanların daha çoxaldıb və qalu hasbunallah. Eybi yoxdur. Allah bizləndir,
o hər nəyə bəs eləyər və ni'məl vəkil, Allahdan yuxarısı yoxdur. Əgər o bizimlədir, əgər o razıdır, əmr onunkudur, dəvət onunkudur, o bizə kifayət eləyər. Bax, biddə də belə idi. O qorxanlar, o qaçanlar, o şayiə salanlar, bu da təvəkkül eləyənlər. İnsanlar belədir imtihanların bərabərində. Əsas söhbətimiz budur ki, hansı amillər səbəb olur insan müqavimət eləsin. Bir iddə o cür qaçır, bir iddədə belənçi dayanır, müqavimət eləyir. Hansı amillərdir ki, insanı müqavim saxlayır, insanı möhkəm eləyir, öz mövqeyində sabit qədəm eləyir, qorxmur, qaçmır. Əllezine qalu Rabbunallah summəstəqamu. Allah deyir, deyəndən sonra da qaçmır, dayanır. Hansı amillərdir? Birinci amil budur ki, insan əgər istəsə, belə imtihanlarda nəticə ala, müvəffəqiyyət əldə edə, müvəffəqiyyətlərə nail ola, birincisi budur ki, gərək səbr eləsin, müqavimət eləsin, dayansın, dözsün. Necə ki, Quran deyir. Bəşşir-i sabirin. Peyğəmbər müjdə, bəşarət ver o insanlar ki, onlar səbr eləyirlər, iman yolunda səbr eləyirlər, Allah yolunda səbr eləyirlər. İmanın mənası budur. Hədislər səbrin barəsində deyir, səbr elə bil bir dənə bədəndə baş, imanda səbr elə bil bədəndə baş. Necə bədəndə baş olmasa mümkündür? O insanları ki deyir, mən möminəm, əgər dözüm, səbr, müqavimət olmasa, o iman başa çatmaz. Başsız bədən kimindir? Əllezine izâ əsabethum musibə. Müsibət onlara üz verəndə, qalu inna lillah və inna ileyhi raciun. Ali aleyhisselam burada bir inna lillah və inna ileyhini məna eləyir. Deyir ki, inne qavlena inna lillah. Bu ayədə iki hissədir. Biri inna lillah, ikincisi də və inna ileyhi raciun. Belədir. Deyir, bu iki cümlənin mənası budur. İnne qavlena inna lillah. Birinci cümlə ki biz deyirik inna lillah, iqrarun ala enfusina bil mulk. Biz dilimizə gətiririk, iqrar edirik ki, biz Allah'ınıq. O bizim malikimizdir. Mən mənim deyirəm. Mənim məndə deyir. Mən əbdəm, mən qulam, mən bəndiyəm. Kimə? Mevla odur. Əgər Mevla odur, onda mən kiməm? Heç kim. Əliyi götürüb bıçaqla kəsə bilərsən? Yox. Niyə? Çünki sən sənin deyirsən ki. Tüküyü yola bilərsən? Yox. Niyə? Çünki sən özün deyirsən ki. Bəkiminsən onu. O gərək sənə icazə verə. Malik odur. İnsan quldur. Buna deyirlər mömin. İnna lillah. Biz gərək bilək ki, biz məmluk, o malik. Biz onun mülküyük. Bu bir.
və qawlana və inna ileyhi raciun iqrarun ala anfusina bil hulk. Bilək ki, biz axırda heç nə, odur qalan. Və yəbqa vəchu rəbbik. Axır torpaq. İndi hay bədənə sən çalış ki, onu bəsləyəsən, gözəlləşdirəsən. Axırda torpağın altında ilanlarınki diyor. Axırda heyvanlarınkidir. O ki qalacaq ruhdir və o ki qalacaq ona bağlıdır. Ondan qalan hər şey aradan gedəcək. Biz bilək ki, biz heç nə. Bunu biz bilək. İkinci amil ki, səbəb olur insan müvəffəqiyyətən nail olsun, buyurur ki, çox adamlar var, özün itirir. Hadisə ki, yaranır, əl-ayağın dağıdır. Düz balans eləyə bilmir. Balans eləyə bilmir. Qaçır, dayana bilmir. Amma onlar ki, Allaha bağlıdırlar. Onlar imanla, itminanla, inamla dağ kimin dayanırlar. Bilirlər ki, Allah bunlara baxır. Əsas söhbət budur. Bilirlər ki, bu hadisələr ki olur, bunların heç birisi gözdən qaçmır, nəzərdən qaçmır. Bunların hamısına Allah nəzarət eləyir. Bu yarışlara baxırsınız, bəzən görürsünüz, məsələn, yarış eləyirlər. Topla cürəbəcürə yarışlar var. Onların yıxılanı var, dizi yaralanan var, qıçı yaralanan var, nə bilim, hətta bəzisindən görürsən, ağır olur, qan gəlir, aparırlar, tikirlər, düzəldirlər, müalicə elirlər. Amma əziyyəti yoxdur. Niyə? Çünki bir də onlara baxır, onları təşviq eləyir. O baxanların ləzzəti bunların ağzında bu yaraların ağrısını yaddan çıxadır. Onlar ki, baxırlar, əl çalırlar, alqışlayırlar, təşviq eləyirlər, ha-kü, qiyamət, heç bunların yadına düşmür ki, yıxıldım, qısım, nə bilim, yaralandı, onları bilmirlər. Niyə bilmirlər? Çünki onlar baxırlar, onların gözünün qabağındadır. Onların baxmağı çətinlikləri asan eləyir. Əgər bir yerdə 5 nəfər, 10 nəfərin baxmağı ilə çətinliklər həll olur, onda əgər Allahın baxmağın insan inansa, nə çətinlik qala bilər ona? Quranda bunu deyir. Quranda deyir, Nuh Peyğəmbər həddən artıq zəhmət çəkdi. Həddən artıq öz qovmundan incidi. Baxmırdılar sözə. Təsiri yox idi. Quran deyir, 950 il onları dəvət elədi həqqə. 950 ildə bəzi kitablarda yazıblar, 17 nəfər hidayət olmadı. Bu deyirdi, onlar məsxərə edirdilər. Bu deyirdi, onlar gülürdülər. Bir söz deyirdilər, bir söz eşitdirirdilər. Axırda Allah
Dedi, eybi yoxdur. İndiki belə oldu. Variantı dəyişək. Bir dənə gəmi düzəldi. Acılıqlar onun canındadır. Bax, ailənin içində bir nəfər olsa sözə baxmayan, ailənin hamısının şirinliyin çevirir acılığa. Bir dənə, bir ailədə sözə baxmayan olsa. Əgər bir peyğəmbər 950 il deyə 17 nəfər onu qəbul eləməyə, onun həyatı acıdır. İndi Allah istir o həyatı çevirə şirinliyə. Nə elədi? Dedi ki, ya Nuh, gəmini düzəlt. Amma axırda bunu deyir. Vəsna'il fulkə bi'əyunina. Düzəlt gəmini. O bizim gözümüzün qabağındadır, baxırıq sənə. O ki dedi bizim gözümüzün qabağındadır. O ki dedi bizim nəzarətimizin altındadır. O ki dedi biz bilirik ki sən nə zəhmətlər çəkibsən, nə zəhmətlərə dözübsən, o söz mının canından o acılıqların hamısını çıxartdı. Bu aşıqdır ona. Bu ona işləyir. Bəzən görürsən insan gedir, çalışır, zəhmət çəkir, gəlir, istəyir ki, özündən böyüyə başa salsın ki, mən nə zəhmət çəkmişəm. Hər söz gəlir, deyir, burada bu var idi, bunu belə elədim, orada o var idi, onu belə. İstir o bilsin ki, bu nə zəhmət çəkib. Allah onların hamısına cavab verir. Deyir ki, xırdalıqlarınacan biz bilirik ki, sən nə qədər zəhmət çəkibsən. Onların gözünün qabağında sən bu işləri elədin, biz də gördük. Salavat buyur. İmam Hüseyin aleyhisselamın aşurasında imtihan hamıya bəllidir. Mən onu deməyə ehtiyac yoxdur. Ki onu açaq, Həzrət necə imtihan verdi, neynədi? Onların hamısını dəfələrlə siz bilirsiniz, eşidibsiz. İmam Hüseyin aleyhisselama aşura asan oldu. Amma çox çətin idi. Ona asan oldu. Aşura asan deyildi. Aşura çox çətin idi. Amma İmam Hüseyin aleyhisselam özünə asan elədi onu. Necə asan elədi? O məqam mənəvi ki İmam Hüseyin aleyhisselamda var idi. O əlaqə ki İmam Hüseyin aleyhisselamın var idi Allah'la, o əlaqə bütün olan hadisələrin hamısını ona asanlaşdırdı. Gəlib çatıb Kərbəlaya, Məkkədən hərəkət eləyib, hamı bilir niyə. Gəlib çatıb yollarda, Mədinədən çıxmağın da, çıxanda danışıb, niyə çıxdın? Məkkədən çıxanda danışır, niyə çıxıram? Nəsihət eləyənlərə cavab verib, onlar hamısı itab, ta gəlib çatıb Kərbəlaya. O gün ki, Hürrünə görüşdülər
və talih dəyişildi. O gündən dəyişildi. Çünki o günəcən Kufə məqsədinə gedirdi. O görüşdə talih dəyişildi. Bilindi ki, Kufiyə getmək yoxdur. Mümkündür. Və bilindi ki, onları keçirəm. Necə bilindi? Onlar ötən illərdə danışılır. Bilindi ki, Həzrət gedir Kərbəlaya tərəf. Onu da danışdılar. Hara yaxşıdır, harada oturaq. O söhbətləri də keçirəm. Tayin ki, təyin oldu ki, Həzrət özü atdan düşdü və dedi, bura bizim şəhadətimizin yeridir. Yəni dəqiq. Yerin adını soruşdu. Bu torpağın adına nə deyirlər? Filan. Bu torpağın adının başqa adı nədir? Neynəva. Başqa adı nədir? Qazəriyyə. Başqa adı nədir? Dedilər, ta gəldi çatdı Kərbəla. Ondan sonra dedi ki, sahabələrinə tökülün atlarınızdan, dəvələrinizdən yerə. Bura bizimkidir. Burada biz dəfn olacaq. Burada biz şəhid olacaq. Yəni dəqiqdir məsələ. Şübhə ilə baxmır. Elə ki töküldü orada, Həzrət itab gedir qabağa. Bir onlarla danışır. Öz məqsədin izləyir. Adamın çoxluğu, azlığı, qılıncıları itidi, nə bilim, tanışlar var, yaxşılar var, pislər var. Onlar Həzrəti maraqlandırmır. Əsas söhbət budur ki, İmam Hüseyin əleyhissalam istəyir, çünki məqsəd hidayətdir. Məqsəd hidayətdir. O ki deyirlər, Həzrətin niyə kinəsi yoxudur? Öldürürlər bunu, oğlun öldürüb necə kinəsi yoxdur? Tüm məqsəd hidayətdir. Biz bunu başa düşə bilmirik. Dünya bunu başa düşə bilmir. Hüseynsilər başa düşür. Möminlər başa düşür bir qədər diqqət eləsələr. Amma dünya bunu başa düşmür. Çünki dünyanın təhlillərinin əsası qələtdir. Onlar qələt əsasların üstündə təhlil eləyirlər. Ona görə də düz cavaba heç vaxt çatmayacaqlar onlar. Peyğəmbər niyə xoş əxlaqıdır? Vururdular, xoş əxlaqıdır. Söğüş verirdilər, xoş əxlaqıdır. 3 il Şeyb-i Əbu Talib'də qaldılar. Hər kəs onlara aparıb xurma da satsaydı, onu aparırdılar, öldürürdülər, zindana salırdılar. Qoybular aclarından ölsün. Belə oldu ki, bir gündə bir xurmanı 3 adam yedi. 3 il bir gün yox ki. Çıxandan sonra həmin insanlara kin-küdurətlə baxmadı. İmkan əlinə keçəndə də, qüdrət əlinə düşəndə də hamısını bağışladı. Niyə? Çünki məqsəd hidayətdir. İstəmirdi ki, intiqam ala. 2 ölkə birbiri ilə, 2 şirkət birbiri ilə, 2 insan birbiri ilə mümkündür intiqamı əsas qərar verə, intiqam əsasında birbiri ilə rəftar eləyə. Amma Peyğəmbər hidayət əsasındaydı. Daş vururdular, Həzrət təəccüb elirdi. Deyirdi, gülürdü bəzən. Deyirdi, mən buna deyirəm, səni aparım cənnətə, o məni daşına vurur. Ondan sonra deyirdi ki, eybi yoxdur. Bir dəfə deyərsən, baxmaz, ikincisində baxar. 100.000 nəfərə bir dəfə dedi, 5 nəfər baxdı. Dedi, bir də deyərəm, 5-i də baxar. Amma o baxmayanlar 2 sözə baxmadı. 3-cü dəfə dedi, yenə 5 nəfər gəldi. Bu gələnlər 3-cü sözünə gəldi. Amma gəlməyənlər 3-cü ilə də gəlmədi. Adam var 100.000 dəfə eşitdi, amma gəlmədi. Adam da var, niyə? 90.000 dəfə eşitdi, gəldi.
Adam da var, 80.000 dəfə eşitdi, gəldi. Axıra qalan da vardı. Peyğəmbər ən axıra qalanı istəyirdi. Ən axıra qalanı istəyirdi, cənnətə aparsın, hidayət eləsin. Peyğəmbər hakimiyyətə gəlməmişdi. Deyə, bu mənim hakimiyyətimlə müxalifdir, mən də bunu öldürəcəyəm. O cür baxmır, diyor. İmam Hüseyin əleyhisselam hidayət əsasında baxırdı. Əgər bu yazılanlar düz olsa, əgər bu nəqlilər düz olsa, Şimr İmam-ı Səccada dedi ki, mən neynəsəm Allah məni bağışlayar. İmam-ı Səccad ona öyrədirdi. Dedilər, ona öyrədirsən ki, o necə Allah bağışlasın, onu Allah bağışlamasın. Həzrət buyurdu ki, axı məqsəd hidayətdir. Bunu kim başa düşür? Bunu o insanlar ki, özlərində elə bir məqsəd var, başa düşür. Amma əgər elənti bir məqsəd insanın içərisində olmasa, 100 dəfə də bu hədisləri oxusa başa düşməyəcək. Gərək içəridə özü görə o məqsədi. İmam Hüseyin əleyhisselamın müvəffəqiyyəti, məqsədə çatmağı, hədəfə çatmağı təhlillər budur ki, yaxşı, nə hədəfə çatdı? Özünü öldürdülər, balalarını öldürdülər, qardaşlarını öldürdülər, qızlarını əsir elədilər, istədiyi bacısı Zeynəbi əsir elədilər, yoldaşını əsir elədilər, apardılar, dəvələrin üstündə gəzdirdilər, Yazidin məclisində, Kufədə İbn-i Ziyadın məclisində təhqir elədilər, təhqir oldular, axırda da getdilər Mədinədə, ölənəcən ağladılar, öldülər. Bunun harası müvəffəq oldu? Baxanlar belə deyir. Təhlil bu əsasdadır ki, bu hücumdan nə ələ gətirmişəm? Amma nə Peyğəmbərdə, nə Hüseyin İbn Əlidə, o təhlillərin hamısı qələtdir. Əsas budur ki, hansı hidayətə nail olmuşam? Hüseyin İbn Əli onu axtarırdı. Bir ayətullah əzəmətli bir insanıdır. Danışanda da həmişə diqqətlə danışardı ki, birdən bir kəlməsi artıq olmasın. Allah rəhmət eləsin. Kökü Miyanalı idi Ayətullah Əhmədi Miyanəzi, çox dəqiq bir ustadıdır qumda. Əzəmətli bir içtihad müştehid dərəcəsində bir insanıdır. O deyirdi bu sözü. Deyirdi ki, İmam Hüseyin əleyhisselamın oğlanları ölüb, Əbəlfəz də şəhid olub, Əsğər də şəhid olub, bir tək özü qalırdı. O zamani ki istəyirdilər başın bədəndən ayrılar, orada da dedi, əgər yenə də mən deyəni qəbul etsöz, mən kinə eləməyəcəyəm ki, day oğlanları böləndən sonra bu söz olmaz, yenə sözümün üstündə varam. Əgər qəbul eləyirsiniz, gəlin hidayət olun. Mən deməyəcəyəm ki, niyə mənim qardaşım şəhid olub, da qardaşdan sonra bu söhbətlər olmaz, yox, onların hamısını qoyun qırağa. Yenə də mən deyirəm, məndə də nəfəs var, sizdə də nəfəs var. Əgər hidayətə sizdə rəğbət var, hidayətin qapısı bağlanmıyor. Bax, İmam Hüseyin əleyhisselam bu boyda adam idi. Onu da metrlə ölçmək olmaz. Nə boyda adam idi. Onun meyarı başqa şeydir. Onu gərək o meyarı, o ölçünü biləsən, ta ondan ölçə biləsən. Təzyiqin ölçüsü var da tərəzisi var. Kartof tərəzisi ilə təzyiqi ölçməzlər ki. O adam ki təzyiqin tərəzisin başa düşmür, təzyiqi ölçə bilməz. 1000 ildə kartof satsa. O tərəzinin ustadıdır, amma bunu bilmir. Ona görə də deyir, hər kəs İmam Hüseyin əleyhisselamın məqsədindən onda var Hüseyni tanıya bilər, əgər olmasa tanıya bilməz.
Və bunlar hamısı asan idi ona. Nuhə niyə asan oldu o acılıqlar? Çünki Allah dedi ki, mən baxıram, görürəm. Bununla asan oldu, belədir. İmam Hüseyin əleyhissalam Əsğəri alıb qucağına, uşaqdır, 6 aylıq uşaqdır, dil açmıyor, çobalayır. Su yox, süd yox, isti, boğulur, o bilmir ki. O bilmir ki mübarizəni. Ona görə də nəqlilər belədir deyirlər, Həzrət aldı qucağına, dedi sizin mənlə sözünüz var, mənlə eləyin, su da verməyin. Bu uşaqla nə sözünüz var sizin? Bu uşaqla sizin nə sözünüz var, buna niyə su vermirsiniz siz? İstəmirdi onlardan sual aytsa. İstəyirdi tarixdə qala ki, bunlar belə adam idilər. Onu sübut eləmək olmurdu ki. Sübut eləmək olurdu ki, necə adamdılar. Və indi sübut eləmək olur necə adamdılar. İndi cigəri götürür, insanın cigərin dişi ilə didir, bütün televiziyaların hamısı dünyaya göstərir. Dünyaya başa salmaq olur bu necə adamdır. Yenə də deyirlər ki, yox, onun yaxşısı da var, pisi də var. Onun yaxşısı filan ölkədədir, pisi filan ölkədədir. 1400 ildən sonra. 1400 il bundan qabaq gör onu necə başa salmaq olar. Nə qəzet var, nə jurnal var, nə mətbuatçı var, nə jurnalist var, nə televiziya var, nə internet var, nə sayt var, heç nə yoxdur. 3 aydan sonra xəbər gəlir Mədinədə belə oldu. 2 aydan sonra xəbər gəlir Kufədə belə oldu. Elənti bir zamanda necə başa salmaq olardı? Həzrət qaldırdı uşağı, dedi bununla nə sözünüz var? Hərmələ cavab verdi ona. Elə ki uşağın boğazından qan töküldü, bir əlində uşaq, Həzrət aldı əlin uşağın boğazına, gətirdi, doldu oğucu qanına, ondan sonra səpdi göyə. Səpdi göyə. Tarix səpt elədi bunu. Bir ustad deyirdi, bir kitabda da deyəsən gördüm. Deyir, Həzrət bir neçə dəqiqə uşağı qoydu yerə. Necə sudan çıxan balıq çobalayar, uşağa 3 şöbəli ox dəyəndən sonra o cür çobaladı, tain ki, hamı baxsın o uşağa, bəlkə ürəkləri biraz çönə. Həzrət bir psixoloji alimi yazır burada, deyir o işi ilə Həzrət İbn Sədin qoşununun içinə zəlzələ saldı. Bir-birlərin vurdular. Dedilər, ayıb olsun sizə. Ayıb olsun sizə, öz peyğəmbərinizlə belə deyirsiniz siz. Öz peyğəmbərinizin balaları ilə belə deyirsiniz. Düşmən əgər dünyanın o başından gəlsə, insan onun balasını o cür eləməz. Öz peyğəmbərinizin balası ilə. Nə üstə? Yazid hakimiyyətdə olacaq. Nə üstə? Yazid istir, İslam adında xəlifə ola İslama. Bunun üstündə. Həzrət baxdı, indi hamı baxır ki, görəsən nə deyəcək? Nə şikayət eləyəcək? Allaha şikayət eləyəcək, düşmana şikayət eləyəcək. Belə bir hadisədə ata nə deyər? Baxdı uşağa, dedi, Hunun aləyyə, li'ənnəhu bi'eynillah. Çox asandır bu mənzərə mənə, çünki Allahım baxır. Çünki Allahım görür bunu. Neçə dəfə getdi xeymiyə qayıtdı. Əkbəri apardı, Qasimi apardı.
qardaşı balaların apardı, sahabələrin apardı, Türk əsləmi apardı, Ərəb covni apardı, qara dərini apardı, ağ dərini apardı, ağ dəri, qara dəri, dil, rəng, rol oynamadı, imanla bağlanmışdılar bir-birlərinə onlar. Biri ağ dəridir, biri qara dəridir, biri ərəbdir, biri türkdür, biri Azərbaycanlıdır. Onların heç birisi rol oynamadı orada. Hamısının başının üstünə getdi. O quli ki Əbu Zərin idi, qara dərili getdi yotdu onun başının üstündə. Necə Əkbərin başının üstündə oturmuşdu, onun da başının üstündə o cür oturdu. Aldı başın dizinin üstünə, əlin çəkirdi cəmalinə. O dedi ki, İmam Hüseyin ağaya, ağa, bir xahişim var, məndən razı qaldın. Ağa buyurdu, razı qaldım səndən. Dedi, onda bir xahişim var, məni dua elə, qiyamətin günündə mənim ağzımdan iyi gəlir, rəngim qaradır, qoy qiyamətdə rəngim ağarsın, o iyi də məndən getsin. Həzrət dua elədi, onun ətri qiyamətəcən və qiyamətdən o yana. Bir-bir apardı xeymələrə. Axırda ki istirdi çıxa, Həzrət minib atın çıxır. Bir köynə istədi bacısından. Xanım Zeynəb komander idi. Xanım Zeynəb xanım idi, qəhrəman idi. Əli tərbiyyət eləmişdi onu. Bütün işlərin hamısını o idarə eləyirdi. Dedi, bacı bir köynə ver mənə. Gətirdi köynəyi, verdi. Həzrət onun bir yan o yanın cırdı. Dedi, ağa niyə o cür eləyirsən? Dedi, qoy buna tamah salmasınlar, bunu çıxardıb aparmasınlar. İstədi hərəkət eləyə, bir qızı var idi. Bəziləri deyir 7 yaşında. Bəziləri deyir 13 yaşında. Bəziləri deyir Sükeynədir. Bəziləri yazır Səkinədir. Bilmirəm. Ancaq bir qızı var idi. Həzrət gördü, qız əl çəkmir, qaçır. Axı atından bu gedir balaca qız. Qaçır, yıxılır, ağa dayandı. Ağa dayandı, dedi, qızım sözün nədir? Baxdı, dedi, ata, atın üstündən düşməsən danışmaram. Saldı yerə atdan, o sözü ilə. Həzrət düşdü. Əyləşdi, uşağı yaxınlaşdı uşaq buna. Dedi, ata, bir dənə qolların saldı Həzrətin boynuna. Üzündən öpür ağlayır. Bu üzündən, o üzündən öpür ağlayır. Dedi ki, ata, bir dənə xahişim. Əvvəl sual verdi. Dedi, neçə dəfə bugün gedibsən, xeymiyə qayıdibsən, yenə gedirsən, qayıdacaqsan. Həzrət baxdı, dedi, qızım, yox, bu dəfə qayıtmayacaq. Bu gediş axır gedişdir. Day sizinlə bugün görüşməyəcəyəm. Dedi, onda icazə verirsən, mən bir xahiş eləyim səndən. Dedi, buyur, xahiş elə. Dedi, ruddəna ilə hərəmi cəddina. Nə yaxşı olar, özün bizi aparasan Mədiniyə. Peyğəmbimizə aparasan, Peyğəmbərin hərəminə aparasan. Səndən sonra biz bunların əlinə düşməyək. Bunlar bizi aparmasın. Ağa baxdı, dedi, qızım, yolları mənə bağlayıblar, mən apara bilmərəm sizi. Onu qoymayacaqlar, mən sizi aparam. Bir alim deyirdi, Həzrət dedi, qızım, mən də səndən bir xahiş eləyim. Dedi, ata buyur. Dedi, qızım,
Sən o cür qucaqlayıb məni öpürsən, ağlayırsan, və la tuhriqi qəlbi, yandırma ürəyimi məni. O cür ağlama, o cür eləmə, mənim ürəyimi yandırma. Bəzilər deyir, dedi, ata, olar ki, mən səndən gələm, səni göstərən bu cəmaata, bu qoşuna, səni göstərən bu cəmaata, deyəm ki, bu mənim atamdır. Əgər istəyirsiniz burada birini öldürəsiz, bunu boşlayın, məni onun yerini öldürün. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله azan vaxtıdır, yəni azan daxil olub, 1-2 dəqiqədir. Mən xahiş edirəm möminlər Aşura günü, qara köynəklər, göz yaşlı, üzü qibliyə, ədəblə, mərifətlə oturun, bir neçə dənə mən dua eləyim, siz də amin deyin, ondan sonra namaz qılaq. Pərverdigara əllərimizi naumid qaytarma. İlahi dualarımızı müstəcab elə. İlahi hacətlərimizi rəva elə. Aqibətimizi xətmi bi xeyr elə. Ölənlərimizə, ata-anamıza, babalarımıza, nənələrimizə rəhmət elə. Pərverdigara bizim tərbiyyətimizdə zəhmət çəkənlər, ustadlar, hamısının ruhun şad elə. Pərverdigara izzətün cəlalın xatirinə xəstələrimizə şəfa kəramət elə. Nəzərdə olan xəstələrə şəfa kəramət elə. İltimas-ı dua deyənlərin hacətlərin rəva elə. Bizi onlardan xəcalət eləmə. Pərverdigara əskərlər uzaqdan iltimas-ı dua deyiblər, hamısını səlamət elə.